Salam əziz izləyicilərimiz, hər birinizə salamlayıram. Bugün sizə Brawler Ross 308 üzvləri haqqında məlumat verəcəyik. Videoda gördüyünüz kimi hal-hazırda Brawler Ross 308 üzvlərinin, Kuban üzvlərinin toyuqların videolarıdır. İndi isə üzvlərin haqqında sizə məlumat vermək istəyirik ki, bizdə Brawler Ross 308 üzvlərinin satışı, Kuban üzvlərinin satışı 19 iyun tarixindədir. Qiyməti 1 manat, 1 manat 5 qəpik arasında dəyişir. Biz sizlər üçün yenə inqubatorumuzdan, inqubator şkaflarımızdan çəkiliş edirik. Əziz müştərilərimiz, nəzərinizə çatdırmaq istərdik ki, bizdə yalnız Brawler Ross 308 üzvlərinin bir günlük üzvləri satılır. Yəni 10 günlük, 20 günlük və yaxud da toyuqların satışı yoxdur. Baxılma qaydaları, yemləmə qaydaları hər biri verilir, dərmanlama qaydaları, vaksin resepti hər bir müştərilərimizə biz veririk. Brawler Ross 308 üzvlərinin əsas özəlliyi ondadır ki, bu üzvlər 25-27 günə 1 kilo 500, 1 kilo 700 litr çəkilə satışa çıxır. Minimum satış əziz müştərilərimiz bizdə 50 ədəddir. Ünvan Suraxanı rayonu, Dərəqoq qəsəbəsi, Çöllü küçəsi gedir.